Gəncədə yaşayış yerini tərk edən COVID-19 xəstələrinə cinayət işi başlanıb. Gəncə şəhər baş polis idarəsinin və onun tabeli qurumlarının əməkdaşları tərəfindən aparılan araşdırmalar zamanı aşkar olunub ki, koronavirus testinin nəticəsi pozitiv çıxan şəhər sakini Vüqar Xəlilov və Rasim Əhmədov ev şəraitində müalicə almalarına baxmayaraq, karantin qaydalarını kobud şəkildə pozaraq yaşadığı ünvanları tərk ediblər. Polis əməkdaşları dərhal onların şəhər ərazisində yerini müəyyən edərək, tibbi prosedurlar gözlənilməklə yaşadığı evə göndərib. Kəpəz rayon polis idarəsinin əməkdaşları da yaşadığı ünvanı icazəsiz olaraq tərk edən və beləliklə ətrafdakı şəxslərin sağlamlığına ciddi təhlükə yaradan şəhər sakini Elbrus Əliyevin yerini müəyyən edərək tibbi prosedurlar gözlənilməklə yaşadığı evə göndərib. Faktlarla bağlı şəhər baş polis idarəsində Azərbaycan Respublikasının Cinayət Məcəlləsinin 139.1-ci epidemiya əleyhinə rejimin sanitariya gigiyena və ya karantin rejimlərinin pozulması maddəsi ilə cinayət işi başlanıb. Araşdırmalar devam ettirilir.